рано во двор зайти за провод. Ukrayna silahlı qüvvələri Krımın Cankoy rayonunda işğalçı Rus ordusunun silah-sursat anbarına raket zərbəsi endirib. Məlumatı Rusiya və Ukrayna Telegram kanalları yayımlayıb. İşğal altında olan Krımın rəhbəri Sergey Aksenov məlumatı təsdiqləyib və raket zərbəsinin hərbi hissənin yaxınlığına düşdüyünü bildirib. Aksenov raket zərbəsi nəticəsində 2 nəfərin yaralandığını deyib. Hərbi hissədən 2000 nəfər təxliyə edilib. O, partlayışların hələ də davam etdiyini bildirib. Kırımdakı mənbələr raketlərdən birinin yarım stansiya ərazisinə düşdüyünü və yanğının başlandığını da qeyd edib. İzvinite, ребят, но это горит склад рядом с моим домом. Сегодня я, наверное, на работу не выйду. Взрывами повыбивало все окна в нашем доме. Потушить не могут. Видно на нем взрывы. Это прям вот рядом с селом старая ферма. И с нее вот это вот все горит. В 6 утра. Утро начинается не с кофе. Извиняюсь. Трясутся руки. Это все от нервов. Слышь, волна дойдет до нас.